Azərbaycan xalqını yenə də təhqir elədilər. Dedilər ki, kim uşaq pulu tələb eləyir, o eşşəkləri başa salıram. Bunu elə belənsinə insan demir. Bunu bir özünə ziyalı deyir, yazıcı deyir. Gəlin baxaq ki, bu insan kimdir və Azərbaycan xalqını necə təhqir eləyir. Buyuraq, həmən videonu izləyək, sonra söhbətimizə qayıdacaq. Buyurun. Uşaq pulu istəyən eşəkləri başa salıram. Dövlət uşaq pulu verməməlidir. Uşaq pulunu kim tələb edib? Heç bir iş görməyən tənbəl, bütün günü yatan, beyni işləməyən insanlar. Bunlar yataqdan çıxmırlar. 5 dənə, 6 dənə uşaq doğurlar, yüklülər insanların, yəni biz də sizin işləyən insanların çininə, dövlət büdcəsinə, sonra uşaq pulu tələb edirlər. Bu insanın adı Aydın Xan Əbilovdur. Aydın Xan Əbilov. Şərəfsiz köpək oğlu. İtin qarnından çıxan. Yaxın odur. İndi sənin peçvə odun qoyacaqam. Birincisi, eşşək səni əkəndir. Eşşək səni bu dünyaya gətirəndir. Başa düşdün? Azərbaycan xalqı məgər dünyaya uşaq gətirəcək və bu dövlət əgər o uşağa baxmayacaqsa, onda nəyə görə 18 yaşına çatanda gəlir həmən o uşağın qulağından tutur aparır əskərliyə, müharibəyə? Sən müharibə vaxtı haradaydın? Alçaq şərəfsiz. Sən müharibə vaxtı hara gizlənmişdin? Sən elə bilirsən ki, bu kasıb xalqın arxasında yanan oğullar yoxdur? Hə? Sizə bu insanın, bu şərəfsizin şəklini göstərirəm. Baxın, yataqda çıxmayanlar 5-6 uşaq əkirlər, sonra da deyirlər dövlətdən uşaq pulu istəyirlər. Deyir, sonra da dövlətdən uşaq pulu istəyirlər. Kimdən istəməlidir budur? Hər bir ölkədə uşaq pulu verilir. Almaniyasında, Fransasında, İtaliyasında, İngiltərəsində, Rusiyasında, Qazaxıstanında, Ermənistanda, Özbəkistanda, Qırğızstanda, Türkmənistanda, Amerikada, Kanadada, bütün dünyada verilir. Niyə görə Azərbaycanda verilmir? Niyə görə Azərbaycanda siz məhz uşaq pullarını yeməlisiniz? Sənin o dediyin dövlət var, o sənin dövlət başçısı var, dırnaq arası, İlham Əliyev. Şərəfsiz köpəy oğlu Azərbaycan xalqının körpələrinin pulunu yiyən uğraşdır. Bir qeyrətdir. Nəyə görə uşaq pulu verilməməlidir Azərbaycanda? Sən çıxdıq inə gəl, nəyə görə Azərbaycanda uşaq pulu verilməməlidir? Sən işləyirsən, əcəb eləyirsən, işləyirsən. Sən dövlətə vergi verməlisən. Dövlətin borcudur ki, Azərbaycanda doğulan hər bir körpəyə yardım eləsin, uşaq pulunu versin. Necə olur, neftdən gələn gəliri cibinə qoya bilir, qazdan gələn gəliri cibinə qoya bilir, qızıldan gələn gəliri cibinə qoya bilir. Amma bu dövlətdə doğulan körpəyə uşaq pulu verə bilmir. Hər bicliyi bilirlər, bunu bilmirlər. Bunu qanun çərçivəsində sala bilmirlər. Bilirsən niyə? Sənin kimi əzlaflar var. Əziz azərbaycanlılar. Bu şərəfsizin komentdə payını verin. Payını verin. Bunun nə ixtiyarı var ki, xalqa eşşək deyir. Kim uşaq pulunu tələb eləyir, onlara eşşək deyir. Yenə də deyirəm. Aydın Xan Əbilov. Eşşək sənin nəslin və nəcabətindir. Azərbaycan xalqını heç kimin başı üçün deyir ki, təhqir eləsin. Sən ola bilər. Eşşək əkib, eşşək də dünyaya gətirib. Aydındır mı sənə? İndi get, həmən videonu bir də qoy qabağıma, otur, gör hansı danışıqla danışırsan. Və adiyyatı qurumlara səslənirəm. Şəxsən Vilayət Eyvazova, Əli Nağıyeva, bu uğraş xalqdan özür istəməlidir. Bu uğraş xalqın qarşısına çıxıb, publicni üzr istəməlidir. Əgər üzr istəməsə, deməli, bu məhz İlham Əliyevin dilindən danışır.
Buyurun hemen videonu bir daha izleyin. Çapulu isyan eşeğleri başa salıran devlet çapulu vermemelidir. Çapulu kim talep edeyim? Heç bir iş görmeyen tembel, bütün günü yatan, beyni işlemeyen insanlar. Bunlar yataktan çıkmırlar. 5 tane 6 tane şart olurlar, yüklüler insanların, yani bizler sizin işleyen insanların çiğnine, devlet bücresine sorduğu çapulu talep edinler. Belənin sinəsini sifətinə tüpürmək lazımdır. Bunun qanında Azərbaycanlı qan axa bilməz. Bu oğraşın qanı bilinmir hansı qanıdır. Əgər ölkə bugünlər acınacaqlı vəziyyətdədirsə və müharibədən sonra kasıbların halı daha da pisləşibsə, bu insan çıxıb kasıblara dəstək olmaqdansa, kasıbların dilindən danışmaqdansa İlham Əliyevin dilindən danışır. Yap hakimiyyətinin dilindən danışır. Belə şərəfsizlərin mütləq Azərbaycan xalqı cəzasını verəcək. Gec ya tez, mütləq bunlar məsuliyyət daşıyacaqlar. İşlətdiyi kəlmələrə görə, təhqirlərə görə. Bu Azərbaycan xalqını siz nə hesab eləyirsiniz? Biri Rusiyadan Azərbaycan xalqını təhqir edir, bir deputat adxot deyir, cəhənnəmə vasıl olur gedir, bir imbesil buradan çıxır, Azərbaycan xalqını təhqir edir. Azərbaycan xalqını daşı düşsün İlham Əliyevin başına, onun körpələrini daşı düşsün Mehriban Əliyevanın təpəsinə, onun qızlarının təpəsinə. Ay bir qeyrətdə, bəsdirin də bu xalqdan əl çəkin də, nə vermirsiniz bu xalqda, ala bilmirsiniz bu 28 ildə. Allah sizin bəlanızı versin. Verəcək də sizin kimi bir şərəflər, bir qeyrətlər nə qədər ki bu ölkədə yaşayır, bu Azərbaycan xalqını qoymayacaqsınız düzəlməyə. Çünki siz yap hakimiyyətinə xidmət edirsiniz. Məndən bu videonu paylaşmaq idi. Sizdən isə Vilayət Eyvazı, Əlin Ağıyı tədbir görməkdir. Əgər 24 saat içində yox, 24 saat tezi, 48 saat içində bu insan xalqdan üzr istəməsə, biləcəm ki, bu yapın işidir. Məhz İlham Əliyevin sifarişidir. Minnətdaram əziz izləyicilər, videonu bəyənin və paylaşın ki, daha çox Azərbaycanlı bu videonu izləsin və bu oğraşı üzr istəməyə məcbur eləsinlər. Sağ olun, salamat qalın.